Salam, mən Aynur Ənsarova, Azərbaycan Tibb Universitetinin Tibbi Biologiya və Genetika Kafedrasının dosentiyəm. Bugünkü mövzumuz kök sistemi, gövdə və zox haqqında anlayışdır. Mövzuya keçməzdən əvvəl nəzərinizə çatdırmaq istəyirəm ki, bu mövzular Tibb Universitetində təhsil alan hazırlıq qrupları üçün nəzərdə tutulub. İndi isə keçək mövzumuza. Ümumiyyətcə, əvvəlcə deyək ki, biologiya bilirik ki, Yunan sözündən götürülüb bios həyat, logos isə elm deməkdir. Canlıların quruluşu və funksiyalarını, onların yaşadıkları mühitlə əlaqəsini, yayılmasını, fərdi və tarixi inkişaf qanununa uyğunluqlarını öyrənir. Ümumiyyətcə canlıların bir sıra ümumi səciyyəvi əlamətləri vardır ki, onları da bu da onların cansız təbiətdən ayıran xüsusiyyətlər sayılır. Bu əlamətlərə maddələr və enerji mübadiləsi, çoxalma və irsiyyət, böyümə və inkişaf, qıcıqlanma, yaşayış mühitinə uyğunlaşma və tarixi inkişaf daxildir. Kimya tərkibinə görə bu kimyəvi tərkibcə canlılara oxşardır, ancaq kimyəvi elementlər həm canlılar, həm də ki cansızlar üçün eynidir. Ümumiyyətcə, canlı təbiət üçün müxtəlif təşkil səviyyələri xarakterikdir, yəni biologiya həyatı bütün bu səviyyələrdə öyrənir. Ümumiyyətcə, canlılar aləmi bakteriya, bitkilər, göbələklər və heyvanlar olmaqla əsas 4 qrupa bölünür. Bakteriyalarla bitkilər arasında birinci ilk baxışdan vakuolları vardır. Bitkilərdə, bakteriyalarda plastidlər yoxdur. Plastidlər bitkilərdə var, ancaq bakteriyalarda yoxdur. Əksinə, bitkilərdə vakuollar olur, ancaq bakteriyalarda olmur. Sonra eukaryotlar, yəni formalaşmış nüvələri və nüvə qılafı olur bitkilərin, ancaq bakteriyalarda isə formalaşmış nüvəsi yoxdur və bunlarda qamçısı olur. Bundan əlavə, hüceyrələrində deməli, formalaşmış nüvəsi olmayan orqanizmlər prokaryotlar adlanırlar ki, prokaryotlara da tipik misal kimi bakteriyaları göstərə bilərik. Və ekranda, monitorda da onların əsas hissələrini deməli şəkildə də aydın şəkildə görmək olar. Ümumiyyətcə, canlı təbiət üçün xarakterik, müxtəlif bu təşkil səviyyələri xarakterikdir ki, yəni bunlardan birincisi növ və populyasiya səviyyəsini göstərə bilərik. Ümumiyyətcə, növ daxili əlaqə qanuna uyğunluqlarını və növün ekologiyası və tarixi inkişafı öyrənir bu səviyyədə. İkinci biosinoz səviyyə, bu səviyyədə isə orqanizmlərin birgə yaşayış zamanı xarici mühitlə qarşılıqlı əlaqədə olan növlər və onların arasındakı münasibət qanuna uyğunluğu öyrənilir. Üçüncü biosfer səviyyə, yəni ən ali səviyyə olub, bütün canlılara xas olan qanuna uyğunluqları, onların həyat fəaliyyəti ilə əlaqədar yer üzərində baş verən maddələr dövranı və enerji çevrilmələri öyrənilir. Bundan başqa molekulyar səviyyədə, deməli, bura bioloji əhəmiyyəti olan birləşmələrin quruluşu, xüsusiyyətləri, sonra onların maddələr mübadiləsi, yəni irsi məlumatların ötürülməsi, ötürməsindəki rolu müəyyən olunur. Hüceyrə səviyyəsində isə o hüceyrə və onun orqanlarının, orqanoidlərinin quruluşu, onda baş verən həyati fəaliyyət prosesləri, deməli, öyrənilir. Və tam orqanizm səviyyəsində isə orqanizmin fərdi inkişafı və onun həyat fəaliyyəti prosesləri öyrənilir. Kök sistemi və kökün növləri. Kök hər hansı mühitdə yarpaq və ya müəyyən qayda üzrə düzülmüş tumurcuqlardan məhrum olan bitki orqanıdır. Yəni, bəzi bitkilərin kökləri ümumiyyətcə olmur və kökün ucunda əksərən kök üsküyü və yaxud da ki, deməli, mikorizi olur. Həmin kök həmişə morfoloji ucudan deməli böyüyür və endogen budaqlanma, yəni daxildə olan törəmə hesabına deməli budaqlanma xüsusiyyətinə malikdir. Otlar, kollar və ağaclar kök sisteminə malikdirlər. Ümumiyyətcə kök bitkinin əsas orqanlarından biridir və kökün əsas vəzifələrindən, yəni funksiyalarından biri bitkini torpağa bərkitmək və torpaqdakı suyu və eləcə də mineral duzları, maddələri sormaqdır. Və çox vaxtı kök ehtiyat qida maddəsi toplanan orqanda çevrilir, yəni üzvü maddələrin yaradılmasında və eyni zamanda vegetativ çoxalma prosesində də kök iştirak edir. Kök sistemi əsasən iki yerə bölünür, mil kök sistemi və saçaqlı kök sistemi. Mil kök əsas kökdən, yəni rüşəm kökündən inkişaf edir. Yəni əsas kök milə oxşadığına görə
Bu ad oradan verilmişti. Şekilde ekranda da bunu rahat bir şekilde görebilirsiniz. Ancak buna göre de esas kökü yaxşı inkişaf etmiş bitkilerin kök sistemine mil kök sistemi deyilir. Mil kök sisteminde esas kök yaxşı inkişaf etmekle sürekli büyüyür. Sonra torpağın derinliğine doğru uzanır. Özünden yanlara doğru çoklu şaxeler vererek geniş kök şebekesini yaradır. Esas kökten yanlara inkişaf eden bu kökler yan kökler adlanır. Ve onlar da öz növbəsində xırda, nazik kökçüklərə şaxələnir ve beləliklə de torpağın her tarafına yayılan çoxlu nazik köklər əmələ gəlir. Deməli, üzüm bitkisinin, yəni tənəyin, əsas kökü torpağın dərin qatlarına gedərək, oradakı rütubətlərdən istifadə edir və bərk suxur və yaxud da nazik daşlarla qarşılaşdıqda isə xüsusi turşu ifraz edir. Yəni, o bərk suxuru dağıdır, daşı deşir və torpağın dərinliyinə gedir. Köklər şaxələnərək əsas kökdən bir neçə metr yanlara uzanan yan kökləri əmələ gətirir. Üzüm bitkisinin bu xüsusiyyətlərindən istifadə olunaraq Respublikanın bəzi rayonlarında dəmlə şəraitində üzümçülüyün inkişaf etdirmək mümkün olmuşdur. Azərbaycanın düzən rayonlarında yayılmış deməli, dəvə tikanı adlanan ot bitkisinin mil kökü hətta 15-20 metrə qədər, pambığın kökü 1,5-2 metrə, sonra qara yoncanın məsələn kökü 3,5 metr, xiyarın kökü isə deməli 0,4, 0,6 metrə qədər torpağın dərinliyinə keçə bilir. Xüsusilə ağacın kökü daha yaxşı inkişaf edir. Məsələn, yaşıl alma ağacının kökü bitkinin gövdəsinin təqribən 15 metrə qədər yanlara yayılır və 3-4 metr dərinliyinə keçir. Kök uç hissəsi ilə böyüyür. Əgər kökün ucunu qırsaq, onun ya uzununa böyüməsi dayanır və bu zaman yan və əlavə köklər yaxşı inkişaf edər və torpağın ən münbit olan yuxarı qatında deməli yayılır. Buna görə də deməli şitillər əkilən zaman onların uclarını vurmaq lazımdır ki, onlar daha yaxşı böhürlənib inkişaf etsinlər. Ümumiyyətlə, mil kök sistemi adətən toxumdan təzə çıxmış bu ikiləpəli bitkilərdə yaxşı görünür və ikiləpəli bitkilərin çoxu mil kök sisteminə malikdir. Əvvəllikdə lobyada günəbaxan bitkisində yer kökü və yonçada inkişaf etmiş əsas kök yaxşı nəzərə çarpılır. Saçaqlı kök sistemi daha çox birləfəli bitkilərdə, taxılların hamısında, soğan, sarımsaq və dağ laləsində ən çox rast gəlinir və bu bitkilərdə əsas kök çox böyümür və gövdənin torpaqda olan hissələrindən topa ilə çıxan çoxlu əlavə köklər arasında nəzərə çarpır. Deməli, əgər kök rüşeym kökçündən inkişaf edirsə də bu əsas kökdür və gövdədən çıxırsa bu əlavə kök sayılır. Əgər kök əsas və əlavə köklərdən inkişaf edirsə də bu yan köklər adlanır. Və əlavə köklər gövdənin yer üstü hissəsində, hətta yarpaqlarda da əmələ gələ bilər. Nar, üzüm, qızılgül, çinar, söğüt və qarağatın budaqlarını suya qoysaq və yaxud da ki, rütubətli torpağa biz bunu bastırsaq, onlarda əlavə köklər əmələ gəlir. Buna görə də bu bitkilər əsasən çilik vasitəsilə çoxaldılır. Kələm, pomidor, xiyar, qarğıdalı bitkilərinin diblərini torpaqla deməli doldurduqda gövdələrinin torpaq altında qalan hissəsindən əlavə köklər əmələ gələcəkdir. Bu da bitkinin yaxşı qidalanmasına və məhsullarlığın artmasına səbəb olur. Bitkilərin həyatında torpağın böyük əhəmiyyəti vardır və cücərtələrdə köklər inkişaf etdikcə onlar torpağın dərinliyinə doğru uzanır və yan tərəflərə şaxələnir, torpağın müəyyən bir qatını tor kimi tutur və bitkini qida maddələri ilə təmin edir. Bəs torpaq nədir və onda nə kimi qida maddələri vardır? Yerin bitkilərlə örtülü olan münbit üst qatı torpaq adlanır və bitki örtüyü olan sahənin təxminən 1 metr dərinlikdə qazsaq və onun divarlarını kəssək, bu kəsikdə torpağın qatlarda yerləşdiyini aydın şəkildə görə bilərik. Ən üst qatın rəngi daha tünddür və torpağın üst qatında bitkilərin köklərinə, çürümüş bitki qalıqlarına, eləcə də yağış qurdlarına və yaxud da ki, həşərat və başqa heyvan qalıqlarına təsadüf edilir. Bu qalıqlar
Mikroorganizmlərin təsiri ilə parçalanaraq çürüntü əmələ gətirən maddələr, çürüntünü yaradan maddələr əmələ gətirirlər ki, həmin bu çürüntü köklərdə bitkidə torpağın rəngini tündləşdirir. Alt qatlarda çürüntü və bitkilərin kökləri nisbətən, üst qata nisbətən az olur. Ona görə də alt qatda torpağın rəngi üst qatdan açıq olur və torpağın alt qatında adətən qum, gil və daşlar olur. Hər bir torpaqda çürüntü vardır və bunun da odaq suxuru, qum və yaxud da ki, gildən deməli, fərqlənir. Tərkibində çürüntü çox olan torpaqların rəngi qara olur və belə torpaqlar qara torpaq adlanır. Və qara torpaq rütubəti yaxşı şaxələnir, tərkibində qida maddələri çox olur, çürüntü maddələri ilə zəngin olan torpaq münbit sayılır və münbit torpaqlardan həmişə yüksək və sabit məhsullar əldə edilir. Torpaq tərkibinə görə mürəkkəbdir. Buna məsələn aşağıdakı təcrübələrlə bunu sübut eləmək olar. Əgər bir parça qara torpağı deməli alovla közərtsək, yandırsaq, onun tərkibində olan bu bitki qalıqları, çürüntülər yanacaq və yerdə torpağın bir qədər açıq rəngli külü deməli qalacaqdır. Deməli, torpağın qara olması onun tərkibindəki çürüntünün miqdarından birbaşa asılıdır. Təcrübəni davam etdirsək, deməli, közərdilmiş bu torpağın bir hissəsini stəkana töküb, üzərinə su əlavə etsək, bu suyun rəngi bulanacaqdır. Və bulanmış suyu başqa stəkana süzüb kənara qoyaq və əvvəlki stəkan dibindəki bu çöküntünü bir neçə dəfə yusaq, onun dibində təmiz qum qaldığını aydın şəkildə görə bilərik. Bulanıq su tökülmüş stəkanı bir neçə saatdən sonra nəzərdən keçirsək, suyun durulduğunu və gilin stəkanın dibinə çökdüyünü müşahidə edərik. Deməli, torpağın tərkibində çürüntülərdən başqa qum və gil də vardır. Suyu bulandıran da məhz gildir. İndi yenə közərdilmiş torpağın qalan hissəsini stəkana töküb, üzərinə su əlavə edək və bu durulana qədər də gözləyək. Həmin bu durulmuş suyu başqa təmiz bankaya boşaldıb, süzgəc kağızından süzsək, alınmış suyu, deməli, çini qaba töküb buxarlandıraq. Su buxarlanıb qurtardıqdan sonra, deməli, dibində ağ rəngdə ərf əmələ gələcəkdir, yəni ərf qalacaqdır. Bu torpaq suyunda həll olunmuş və yaxud da ki, süzgəc kağızında süzülən duzlardır. Və torpaqda həmçinin su və havada vardır ki, suyun olmasını əl ilə hiss eləmək olar. Əgər suya bir parça quru torpaq atsa, ondan hava qabarcıqları çıxmağa başlayacaqdır və bu da torpağın içindəki havadır. Deməli, torpağın tərkibində çürüntü, qum və gir mineral duzlar, su və hava olur və onların da miqdarı ayrı-ayrı torpaqlarda müxtəlif olur. Çürüntü çox olan torpaqlar münbit torpaqlardır və qum çox olan torpaqlar isə qumlu, qumsal, gil çox olan torpaqlar isə gilli torpaqlar adlanır. Və torpağın tərkibində su çox olduqda bataqlığa çevrilir və mineral duzlar da çox olduqda, deməli, şoranlaşır, əkin üçün yararsız olur. Respublikamızın bəzi düzənlik rayonlarında torpağın tərkibində xörək duzu və yaxud da ki, başqa duzlar da həddindən artıq çoxdur. Həmin duzlar mədəni bitkilər tərəfindən mənimsənilir və bitkiyə mənfi təsir göstərir. Belə sahələr əkin üçün yararsızlaşır. Şoran torpaqları yararlı hala salmaqdan ötürü geniş melioriasiya işləri görünür. Yəni, bu məqsədlə şoranlaşmış torpaqda dərin kanallar çəkilir və torpaqdakı artıq duzlar yuyularaq həmin kanallar vasitəsilə axıdılır. Münbit torpaq qatı uzun illər ərzində ona müxtəlif bitki və heyvan orqanlarının, qalıqlarının, çürüntülərinin qarışması nəticəsində əmələ gəlir və ona görə də torpaqdan düzgün istifadə edilməsinin və onun mühafizə olunmasının böyük əhəmiyyəti vardır. Belə ki, meşələrin qırılması, çəmənliklərin düzgün istifadə edilməməsi torpağın aşınması, yəni münbit qatını su və yaxud da ki, külək vasitəsilə yuyub aparılmasına səbəb olur. Respublikamızdakı torpaq sahələrinin çox hissəsi quraqlıq rayonlardadır. Yəni, bu rayonlarda torpağın suvarılması kənd təsərrüfatı bitkilərinin məhsuldarlığını 2-3 dəfə artırır. Bəzi torpaqlarda həddindən artıq rütubət olduğundan bataqlığa çevrilir və bu zonalarda yüksək məhsul almaq üçün torpağı qurutmaq lazımdır. Əsrlər və min illər ərzində yaranan bu torpaq bizim təbii sərvətimizdir və insanın ərzaq məhsullarının, heyvan qidasının, sənaye üçün alınan bu xam malın əsas mənbəyidir. Torpağı qorumaq və onun məhsuldarlığını artırmaq hamımızın borcudur. Bitkinin toxumu cücərdikdə əvvəlcə onda
Deməli, toxumdakı rüşeym köküklərinin inkişafı nəticəsində kökəmələ gəlir və bu köküklük bitkinin başqa orqanları kimi hüceyrəvi quruluşa malikdir. Rüşeym köküklüyünün hüceyrələri toxumun deməli, suda həll olunmuş qida maddələri soraraq bölünür və böyüyür. Beləliklə, deməli, köküklük böyüyür və tədricən kökə çevrilir. Noxud, lobya və buğdanın cavan köklərini işığa tutub diqqətlə baxsaq, onların uç hissələrinin bir qədər tünd rəngdə olmasını müşahidə edə bilərik. Lobyanın cavan kökünün uzununa bölüb, onu nazik və yaxud da ki, kəsiyinə mikroskopda baxsaq, kökün hissələrini aydın şəkildə görmək mümkün olur. Kök bir qədər tünd rəngdə görünən zərif ucu üsküyə bənzər sıx hüceyrə qatı ilə örtülmüşdür. Həmin örtüyə isə kök üsküyü deyilir. O kökün ucunu zədələnməkdən qoruyur. Kök böyüyüb torpağın dərinliyinə keçdikcə daş, qum və yaxud da ki, torpaq dənəcikləri ilə rastlaşır. Bu zaman həmin kök üsküyünün hüceyrələri sərt torpaq hissəciklərindən sürtüldükcə soyuyur, deməli buradan sovrulub dağılır. Onların kökün ucunda kəsilmədən gələn bu yeni hüceyrə qatları əvəz edir və beləliklə kök üsküyü kökün zərif ucunu dağılmaqdan qoruyur. Ekranda da kök üsküyünün aydın şəkildə şəklini görürsünüz. Kök üsküyünün yuxarı zərif qılafı sıx yerləşmiş, deməli kiçik hüceyrələr vardır ki, bu sahə törədici toxuma təşkil edən bölmə zonasıdır və törədici toxumanın, yəni bölünmə zonasının üst katında hissəsində isə kökün böyümə zonası yerləşir. Böyümə zonasındakı hüceyrələr uzanır və nəticədə kök uzunluğuna böyüyür və kökün böyüyən uç hissələrindən yuxarıda sorucu adlanan sahə yerləşir. Yəni bu sorucu zonada çoxlu əmici tellər olur və onlar kökün səthindən yanlara uzanan hüceyrələrdir ki, hər bu əmici tel kökün xarici hüceyrələrinin uzun çıxıntılarıdır və başqa hüceyrələr kimi də əmici telin hüceyrəsi də qlafdan, sitoplazma nüvə və yaxud da ki, vakuollardan ibarətdir. Ekranda da kökün zonalarını aydın şəkildə görə bilərsiniz. Əmici tellər mikroskopda aydın şəkildə görünür və bəzi bitki köklərində əmici tellər adi gözlə də görmək mümkündür. Onların uzunluğu təqribən 10 millimetrdən çox olmur və 10-15 gün yaşayır, sonra isə tələf olur. Əvəzində kökün səthində yerləşən hüceyrələrdən yenilər əmələ gəlir və əmici tellər kökün sorucu hissəsində çox sıx yerləşir. Məsələn, qarğıdalı kökünün 18 millimetr, kvadrat millimetr sahəsində 700-ə qədər əmici tel olur. Əmici tellər nə qədər çox dursa da, bitki o qədər də yaxşı qidalanır. Ona görə də bitkilərin şitillərini deməli tarlaya, sonra tinklər ilə bağa köçürən zaman ehtiyatlı olmaq lazımdır ki, əmici telləri zədələnməsin. Kökün sorucu zonasından yuxarıda ötürücü zonası yerləşir. Yəni ötürücü zona əmici tellər burada olmur və torpaqda olan su və suda həll olunmuş mineral maddələr əmici tellər vasitəsilə sorulub kökün ötürücü zonasına verilir. Ötürücü zona torpaqda alınan suyu və suda həll olunmuş mineral maddələri bitkinin gövdəsi ilə yarpaqlara çatdırır. Və deməli kök əsas hissələri kök üsküyü, bölünmə zonası, böyümə zonası, sorucu zona və ötürücü zona olmaqla bu zonalara, bu hissələrə bölünür. Qeyd elədiyim kimi kök üsküyü kökün ucunu üsküy şəklində örtür, onun ucunu zədələnməkdən qoruyur. Bölünmə zonası kök üsküyündən yuxarıda yerləşir, kökün böyüməsini təmin eləyir. Kök üsküyünün dağılmış qatlarını yeni hüceyrələr qatı ilə əvəz edir. Böyümə zonası kök bu hüceyrələrin deməli böyüməsi hesabına boyatır. Sorucu zonada qeyd elədiyimiz kimi əmici tellər olan sahədir və bitkini torpaqdan alınan su və mineral suda həll olmuş bu mineral duzlarla təmin edir. Ötürücü zonada isə deməli əmici tellərdən sorulmuş suyu və mineral suda həll olmuş bu mineral maddələri ötürücü borular vasitəsilə gövdəyə ötürür. Beləliklə, kökün hər bir zonasının hüceyrələri eyni quruluşda olub, eyni funksiyaları yerinə yetirir. Bitkilər müxtəlif hüceyrələrdən ibarətdir və bu hüceyrələr bitkilərdə nizamsız surətdə yerləşirlər və onlar da qruplar halında yerləşərək xüsusi funksiyaları yerinə yetirir. Həmin hüceyrə qrupları toxumanı təşkil edir. Quruluşu eyni olan və eyni funksiyaları yerinə yetirən hüceyrələr qrupuna toxuma deyilir. Yerinə yetirdikləri funksiyalardan
Aslı olarak bitkilerde aşağıdaki toxumaları fərqləndirmək. Məsələn, törədici toxuma, sonra örtücü toxuma, ötürücü toxuma, mexaniki toxuma, ifraza toxuması və əsas toxuma. Törədici toxuma və yaxud da ki, meristema bitkinin boy atan hissəsində, məsələn, tutaq ki, kökün ucunda yerləşir və bu toxumanın hüceyrələri həmişə cavan olur. Çünki bitki bütün ömrü boyu hüceyrələr deməli bölünür və yeni hüceyrələr əmələ gətirir. Və deməli törədici toxumanın əsas funksiyası hüceyrələri deməli fəal sürətdə bölünməsidir. Bölünən hüceyrələrin bir hissəsində bitki orqanizmlərini təşkil edən deməli daimi toxumalar yaranır. Qalan hüceyrələr isə meristema, Yunan sözü olub meristos bölünən deməkdir. Meristema deməli vəziyyətində qalır və deməli bu inisial hüceyrələr adlanırlar. Bu hüceyrələr hüceyrələr xırda, çox bucaqlı formada olub, bir-birləri ilə deməli sıx söykənmiş vəziyyətdə yerləşirlər və onlarda da hüceyrələr arası məsamələr yoxdur. Nüvə böyükdür, nüvə sitoplazma ilə tam doludur. Bitkinin bütün orqanları, o cümlədən də kökləri xaricdən deməli örtücü toxuma ilə əhatə olunmuşdur. Örtücü toxumalar xarici mühitlə, torpaq və hava ilə bitki arasında əlaqə yaradır. Örtücü toxuma bitkinin xarici mühitin əlverişli şəraitindən qoruyur və kökün ötürücü toxumalarına kök borucuqları daxildir. Kök borucuqları vasitəsilə torpaqdan udulan bu su və suda həll olunmuş qida maddələri gövdə vasitəsilə yarpaqlara qalxır və kökün ötürücü toxumaları vasitəsilə həmçinin yarpaqlarda və gövdədə əmələ gəlmiş bu üzvi maddələr də köklərə ötürülür. Mexaniki toxuma bitkilə dayaq funksiyalarını yerinə yetirir. Mexaniki toxuma hücrələrinin divarı çox qalınlaşmışdır və bu da həmin toxumalara möhkəmlik verir və mexaniki toxumaların çoxu ölü hüceyrələrdən ibarət olur ki, onlar dayaq və skelet rolunu oynayır. Və buna görə də bunları çox zaman skelet toxuması da adlandırırlar. Mexaniki toxumalar ağaclarda daha yaxşı inkişaf eləmişdir. Bitkinin həyat fəaliyyəti zamanı bəzi hüceyrələrin müxtəlif maddələr xarici olunur və bu maddələr xüsusi hüceyrələrdə, toxumalarda toplanılır və həmin maddələrin toplandığı bu toxumalar ifraza toxumalar adlanır. İfraza toxumalarına xüsusi funksiyalı bəzi tüpürcəklərini, efir yağları ifraz edən kanalları göstərmək olar. Əsas toxumanın və parenximanın çox hissəsi canlı hüceyrələrdən ibarətdir. Parenxima kökün, gövdənin və digər orqanların əsas hissəsini təşkil edir. Digər toxumalar isə əsas toxumalar arasında yerləşir. Kök və gövdənin qabıq hissəsi, gövdənin özəyi, meyvə köklər, şirəli meyvələr, lətli hissəsi əsas toxumalardan ibarətdir. Suyun və mineral maddələrin udulması və köklərin tənəffüsü. Yəni bitki əsasən kök vasitəsilə qidalanır. Kökün soyucu zonalarında əmici tellər suyu və suda həll olunmuş bu mineral duzları torpaqdan sorur və kökün ötürücü zonalarına ötürür. Su və suda həll olunmuş mineral maddələr kökün yeraltı təzyiqi altında deməli ötürücü toxuma vasitəsilə gövdəyə qalxır və bu təzyiq kök təzyiqi adlanır. Əgər gövdəsi kəsilmiş bitkinin kökücüyünə deməli 3 sm uzunluğunda rezin boru taxıb içərisindəki azca su töksək, onun yuxarı ucuna 20-25 cm uzunluğunda deməli əyilmiş şüşə boru taxsa, bir müddətdən sonra deməli şüşə borudakı su yuxarı qalxacaqdır və xaricə töküləcəkdir. Buna səbəb kök təzyiqidir. Bitkilərin yaxşı qidalanması üçün əsas şərtlərdən biri torpağın əkini hazırlanmasıdır. Yəni bu torpağın yumşaldılması deməkdir. Yəni torpağın yaxşı şumlanmış, daşdan, kəsəkdən və yaxud da ki, başqa qalıqlardan təmizləmək lazımdır ki, yumşaq torpaqlarda bitkinin kök sistemi yaxşı inkişaf edir və qidalanma sahəsi də geniş olur. Bunlardan əlavə yumşaq torpaqlar rütubəti yaxşı saxlayır, havanın daxil olmasına imkan verir. Bu da köklərin tənəffüsü üçün əlverişlidir. Köklər tənəffüs prosesində oksigeni udur, karbon qazını isə buraxır. Buna görə də bitkiləri yerləşdirərkən onların dibini tez-tez deməli yumşaltmaq lazımdır ki, torpağa hava daxil olsun. Və torpaq bərk olarsa, onun daxilində hava pis cərəyan edər və bitkinin də kök sistemi tənəffüs etmək üçün zəifləyib, nəticədə tələf olar. Bataqlıq, su dayanan və yaxud da ki, həddindən artıq suvarılan sahələrdə bitki zəif inkişaf edir. Yəni bu onu göstərir ki, torpağın bütün məsamələri doldurulub havanı oradan çıxarır və bitkinin kökləri tənəffüs eləmir. Nəticədə bitki zəif olur və inkişaf etmir.
Bitkilerin torpaqdan qidalanmasında suyun da əhəmiyyəti böyükdür. Yəni torpağın yalnız yumşaltmaq və ya da ki gübrələməklə yüksək məhsul əldə etmək mümkün deyil. Yumşaq və gübrələnmiş torpaqda kifayət qədər rütubət olmalıdır. Rütubət çatışmadıqda torpaq bərkiyi yararsız hala düşür. Kök qida maddələri suda həll olmuş halda olur və susuz torpaqlarda isə bitkinin qidalanması dayanır və o tələf olur. Buna görə də becərilən bitkilərdən asılı olaraq əkin tarlalarını, bağları, tərəvəz sahələrini vaxtaşırı su varmaq lazımdır. Və adətən bitkilər təbii halda yağmurun hesabına böyüyüb inkişaf edir, lakin yağmur hər yerdə də bərabər düşmür. Və bu da çox su tələb edən bitkilərin məhsuldarlığına pis təsir göstərir. Respublikamızın düzən və dağ ətəyi zonalarında becərilən pambıq, üzüm, meyvə, tərəvəz bitkilərinin məhsuldarlığını su varmadan asılıdır. Yəni bu su və mineral maddələr torpaqdan əmcitellər vasitəsilə udulur, kökün sorucu zonasında əmcitellər olan hüceyrə qatının altında qabıq hüceyrələri yerləşir və bunu kökün sorucu zonasının eninə kəsiyini mikroskop altında müşahidə etmək olur. Qabıq hüceyrələrinin forması və ölçüsü də müxtəlifdir. Yəni kəsiyin mərkəz hissəsində girdə deşiklər görünür və bunlar qalın qılafı, eninə kəsilmiş uzun boş hüceyrələrdən ibarət borucuqlardır ki, borucuqlar kök boyunca onun mərkəzi hissəsi ilə gövdəyə qədər davam edir və bu borucuqlarda əmicitellər vasitəsilə udulmuş su ilə birlikdə mineral maddələr hərəkət edir. Həmin borucuqlar kökün ucunu boyu bir-birinin üzərində yerləşmiş bir ney hüceyrələrinə ibarət olurlar ki, bu hüceyrələrin deməli canlı tərkib hissəsi dağılmış və yaxud da ki, yalnız qılafları qalmışdır. Belə hüceyrələrin arasında olan eninə ara kəsmələr dağılır və uzunluğuna yerləşmiş qılafları isə odunlaşaraq borucuqlara çevrilir. Su məhsulu əmcitellərin kökün qabıq hüceyrələrində sızıb keçir və hüceyrədən hüceyrəyə keçərək borucuqlara çatır və kökün borucuqları ilə gövdəyə, gövdənin borucuqları isə bitkinin yarpaqlarına qalxır. Müxtəlif bitkilərdə borucuqlar müxtəlif ölçüdə olur. Ən iri borucuqlar boranı bitkisinin köklərində olur. Onları lupa ilə hətta gözlə aydın şəkildə görmək olar. Deməli, gövdədə bitkinin ən mühüm vegetativ orqanlarından biridir və yerləşdiyi mühitdən asılı olmayaraq üzərində normal və yaxud da ki, şəkil dəyişmiş yarpaq və tumurcuqlar yerləşən bitkinin orqanına gövdə deyilir ki, əsas funksiyası bitkilərin digər orqanları arasında əlaqə yaratmaqdır. Gövdənin yarpaqla örtülü cavan hissəsinə zoğ denir və yarpağın zoğa birləşdiyi yer isə buğum və zoğun iki qonşu buğumu arasında hissə isə buğum arası adlanır. Tumurcuqlar gövdənin üzərində deməli tutduğu mövqeyə görə iki qrupa bölünürlər. Bunlara təpə tumurcuqları və yan tumurcuqlar deyilir. Yəni istər təpə tumurcuqları, istərsə də bu yan tumurcuqlar yarpaq qoltuğunda yerləşdiyinə görə bunlara qoltuq tumurcuqları deyilir. Və bu tumurcuqlar böyüyərək gövdənin yuxarı və yanlara doğru boyatmasını təmin edir. Bəzən bu tumurcuqlar bir və yaxud da ki bir neçə il inkişafdan qaldıqdan üçün yatmış tumurcuqlar da adlanır. Yarpaqlarda olduğu kimi qoltuq tumurcuqları da gövdədə növbəli, qarşı-qarşıya və topa halında yerləşir. Məsələn, albalı toz ağacı, meşə, gilası, fındıq və s. kimi bitkiləri göstərə bilərik ki, bu bitkilərdə tumurcuqlar növbəli, nanə, reyhan, yasəmən və s. bitkilərdə isə qarşı-qarşıya, sonra qatır quyruğu, sonra qarğa gözü bitkilərində isə topa halında yerləşir. Tumurcuqlar xaricdən pulcuqla örtülüdür. Tumurcağın mərkəzində çox kiçik gövdə və yaxud da ki, yarpaq başlanğıcı, başqa sözlə yarpaqlı gövdə başlanğıcı yerləşir. Zoğ başlanğıcının ətrafında yarpaq başlanğıcı olan bu tumurcuqlara yarpaq tumurcuqları, qönçə başlanğıcları olan tumurcuqlara isə çiçək tumurcuqları deyilir. Yarpaq tumurcuqlarında yarpaq, çiçək tumurcuqlarında isə çiçək əmələ gəlir. Gövdənin lap ucu deməli böyümə konusu adlanır. Ağaç gövdəsinin eninə kəsiyinin qatlarının ardıcıllığı və funksiyalarına gəldikdə gövdənin quruluşunda qabıq, yəni mərcimlər, dəricik, mantar hissəsini görə bilərik. Burada müdafiə, tənəffüs və eyni zamanda da üzvi maddələrin daşınması prosesi gedir. İkinci olan qat flayema qatıdır. Qabığın yaşlı hüceyrələrinin arasında yerləşir. Məsələn, gövdəyə möhkəmlik və elastiklik verir. Yarpaqlarda əmələ gələn üzvi maddələri bütün orqanlara çatdırır.
Kambi oduncaqla qabıq arasında yerləşir, gövdənin eninə böyüməsini təmin edir. Oduncaq kambi qatının altında yerləşir, su və qidada həll olmuş bu mineral maddələrin daşınmasını təmin edir. Özək ehtiyat qida maddələrinin toplanmasını deməli yerinə yetirir. Kök tərəfindən udulmuş su və mineral maddələr o duncaq hissəsi ilə deməli yuxarı qalxaraq bitkinin yarpaq, çiçək, meyvə və yaxud da ki toxumlarına daxil olur və bunu təcrübə ilə yoxladıqda hər hansı bir ağacın yarpaqlı budağını içərisində rənglənmiş su ilə qaba qoysaq, bu vaxtı bir neçə gündən sonra həmin budağı sudan çıxarsaq, onun bir neçə yerdən kəssək, bu zaman görəcəyik ki, budağın oduncağı rənglənmiş vəziyyətdədir. Bununla belə nəticəyə çıxarmaq olar ki, su və suda həll olmuş bu mineral maddələr gövdənin içərisindəki oduncaq boru ilə yuxarı doğru hərəkət edir və yarpağın deməli saplandığı bu damarları kəssək, orada rəngli suyun olduğunu aydın şəkildə görə bilərik ki, deməli gövdə vasitəsilə yuxarı qalxan su və onda həll olmuş bu mineral maddələr yarpağın saplaqları və damarlarındakı borcuqlarla hərəkət edir. Bitkinin yarpaqlarında fotosintez prosesləri nəticəsində üzvi maddələr əmələ gəlir. Bəs əmələ gəlmiş bu üzvi maddələr hansı yollarla yarpaqlardan bitkinin digər üzvlərinə paylanılır? Yaz fəslində bir söyüd budaqlarından qabığı halqa şəklində kəsib götürülür və sonra təcrübə üçün və sonra həmin bu halqa çıxardılan zaman bu zaman oduncaq görünəcəkdir ki, bir neçə gündən sonra qabığın bu soyulmuş yerindən yuxarıda fır əmələ gəldiyi aydın şəkildə görünür. Bu göstərir ki, yarpaqlarda əmələ gələn üzvi maddələr yarpaqdan gövdənin qabığına keçir və qabıqla ağaca doğru hərəkət edir və maddələr hərəkət edərək qabığın halqa şəklində kəsilmiş yerlərinə çatır və daha aşağı enə deməli, bilməyən bu orada deməli, fır əmələ gəlməsinə səbəb olur. Müəyyən edilmişdir ki, bu üzvi maddələr deməli, qabıqdakı floema boruları vasitəsilə hərəkət edir. Gövdələrin növləri, zoğun şəkil dəyişmələri, məsələn, yerüstü gövdələr öz istiqamətlərinə görə bir neçə qrupa bölünür. Bunlara dik duran, sərilən, sürünən gövdələr, sarmaşan və dırmaşan gövdələri misal göstərə bilərik. Deməli, sərilən gövdələrdən fərqli olaraq, məsələn, sürünən gövdələr torpaqda təmas edən buğumlardan torpağa kök atırlar. Sonra zoğun yerüstü metamorfozlarına aid olduğu bitkilərə, məsələn, sukulentlər, bunlara kaktusları, soğan bitkilərinin bir çoxunu göstərə bilərik. Sonra bığcıqlara, məsələn, bəzi lianlarda təsadüf edilir. Məsələn, üzüm, qabaq fəsiləsini misal göstərmək olar. Sonra tikanlara isə narı yemişanı misal göstərmək mümkündür. Bugünkü sizə çatdıracaqlarım bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun.